8 noyabr prospektində yol boyu yağış barmaqlıqları uğurlanıb. Nəticədə prospektdən istifadə edən sürücülərin ani bir çaşqınlığı qəza şəraiti yaradır. Aidiyyatı qurumların problemindən xəbəri var. Hüquq mühafizə orqanlarına və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə məlumat verilib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən isə bildirildi ki, ötən il 8 noyabr prospektində 100-ə yaxın yağış barmaqlıları uğurlanıb. Nəticədə isə uğurlanan yağış barmaqlılarının bir hissəsi polis tərəfindən geri qaytarılıb, bir hissəsi isə agentlik tərəfindən bərpa edilib. Bu il isə qeyd edilən ünvandan yenə də 26 yağış barmağı uğurlanıb. Oğurlanan yağış barmaqlılarının yenisi ilə əvəz edilməsi üçün agentlik tərəfindən tədbirlər görülür. Daxili İşlər Nazirliyindən isə bildirildi ki, qeyd edilən ünvandakı oğurluq faktı ilə bağlı bizə rəsmi müraciət daxil olmayıb. Əkbər Əlizadə, Pərviz Əliyev, Rüstəm Rüstəmov, ATV Xəbər.